bu hal-hazırda bizdə cərrahi əməliyyatda hazırlıq işləri aparılır. Xəstədə bir ayaqda artıq əməliyyat olunmuşdur ki, 20 gündən əvvəl. İndi ikinci ayağında genişlənmiş damarları biz əvvəldən qeyd edirik. Əməliyyat vaxtı böyük bəlalı beynəlmə lazerindən sonra genişlənmiş bu damarlar hamısı təmizlənəcəkdir. Qızartılar o vaxtdan yarandı, yoxsa? Hə, təzəli şey yarandı. Təzəli şey yarandı. Bəli. Geçikirsiniz, görürsünüz. Bunlar yenə olacaq. Skizətinə film olacaq.